Özbekistan Xarici İşlər Nazirliyi Azərbaycanın Londondakı səfirliyinə hücumu pisləyib. Bu barədə Özbekistan Xarici İşlər Naziri məlumat yayıb. Bildirib ki, biz diplomatik nümayəndəliklərin üzvlərinin həyatı və sağlamlığı üçün təhlükə yaradan hər hansı hərəkəti qətiyyən yol verilməsi hesab edirik. Bu hadisənin hər tərəfli araşdırılmasına və bütün əli olanların məsuliyyətə cəlb edilməsinə çağırırıq. Özbekistan tərəfi xaricdəki vətəndaşlarının təhlükəsizliyinin və müdafiəsinin təmin edilməsində qardaş Azərbaycana dəstəyini ifadə edir deyə məlumatda deyilir.